Bəziləri deyir ki, bu Fətullah Gülən müsahibəsinə görə oldu. Doğrudan da səbəb bu müsahibəmi oldu Aynəsin bağlanmağına? Başa düşmürəm, Fətullah Gülən Azərbaycan ərazisində indiyə qədər də terrorist hesab olunmur. INS vasitəsilə biz Usama Bin Laden'in də müsahibəsini göstərmişik dəfələrlə. Ondan sonra şəxsən mən Ter Petrasyandan müsahibə götürmüşəm. Bizim vəzifəmiz xəbər yaymaqdır. Mən orada heç bir qəbahət iş görməmişəm və bu Fətullah Gülənlə əlaqəli də bizim müxbirimiz 70-də onun mətbuat konfransına şəxsən onunla görüşə getməmişdi və biz buna görə də məhkəməyə verdik bütün instansiyaları bizi bağlayanları və sona qədər biz ən son məhkəməyə qədər, Konstitusiya məhkəməsinə qədər biz mübarizəmizi apardıq. Yəni biz hökumətə tərəf olan bir qurum olsaydı xanım, bizi niyə bağlamalıydılar axı?